Prezident İlham Əliyev UEFA Konferans Ligasında play-off mərhələsinə yüksələn Qarabağ Futbol Klubunun üzvlərini qəbul edib. Qəbul zamanı Prezident UEFA hakimlərini sərt tənqid edib. Daha sonra İlham Əliyev UEFA'nın bu problemin aradan qaldırılması üçün əməli addımlar atacağını ümid etdiyini vurğulayıb. Ümid edirəm ki, bu biabırçı hallara yol verən hakimlər cəzalandırılacaq. Əks təqdirdə, əgər onlara qarşı hər hansı bir cəza tədbiri tətbiq olunmasa, deməli növbəti dəfə biz bunun şahidi olacağıq. Növbəti dəfə sizi haqlı qələbədən məhrum edəcəklər. Növbəti dəfə ədalətsizlik, ikili standartlar, ayrı seçkilik davam edəcək deyə Prezident əlavə edib. 2014-cü ildə həll edici oyunda son dəqiqələrdə vurulmuş təmiz qolu hakim saymadı və beləliklə sizi növbəti mərhələdən məhrum etdi. O vaxt səhv etmirəmsə, Çexiyə hakimi Zelenka familiyalı bir hakim belə bir biabırçı addım atmışdır. Çox təəssüf edirəm ki, Avropa futbol məkanında bu biabırçı ənənə davam edir. Bu dəfə də Xorvatiyalı hakim Jović açıq aydın bütün deməli tamaşaçıların, televiziya tamaşaçılarının gözü önündə vurulmuş təmiz qolu saymadı. Buna səhv demək mümkün deyil. Çünki bu Avropa turniridir. Bu kənd turniri deyil, məhəllə turniri deyil, həyətlər arası turnir deyil. Bu Avropa turniridir və burada Avropanın ən peşəkar, ən təcrübəli hakimləri cəlb edilir və oyunlarda hakimlik edir. Necə ola bilər ki, ən azı bir metr qapı xəttindən keçən topu görməyəsən, yaxşı sən görmürsən, körsən, yan hakim də görmür, o da kördür. Və bu körləri necə yığıb doldurublar bura? Və nə üçün məhz Qarabağ oyunlarında bu biabırçı mənzərələ biz üzləşirik? Mən bunun cavabını bilirəm, siz də bilirsiniz. Azərbaycan xalqı da bilir. Ədalətsizlik, ikili standartlar, bizə, ölkəmizə, təkcə sizə yox, ölkəmizə qərəzli münasibət. Bunun cavabı budur. Və əgər bir dəfə olsaydı, iki dəfə olsaydı, deyərdik ki, ola bilər, səhv olub, hansısa hadisə təsadüf nəticəsində baş verir. Yox, bu sistem xarakterli problemdir.